1990-cı ildən başlayaraq Yer Günü beynəlxalq bayrama çevrilib. 9 saylı Ərazi Ekologiya və Təbii Sərvətlər Şöbəsi tərəfindən 22 aprel Yer Günü münasibəti ilə ətraf mühitin mühafizəsi sahəsində ictimaiyyət arasında təbliğat işləri aparılır, iməcliklər təşkil edilir, ağaclar əkilir. Təhsil ocaqlarında məktəbli və tələbələrlə ekoloji təbliğat xarakterli görüşlər, seminar və məşğələlər keçirilir. Ağac əkmə aksiyasına birbaşa məktəblərin qoşulması isə yeniyetmələrdə hələ erkən yaşlarından ekoloji tərbiyənin formalaşmasına bir təkandır. Zaqatala rayon Gözbaraq kənd tam orta məktəbində təşkil edilən növbəti belə aksiya çərçivəsində şöbə əməkdaşları və məktəb kollektivi birgə təhsil müəssisəsinin həyətyanı sahəsində müxtəlif ağaclar əkiblər. Gülşən Aslanova, Hüsalə Cərçiyeva, Bəşir Rəhimov, Zaqatala. Hamımız bu ağac əkmə kampaniyasında çox fəal iştirak elədik. Hamımızın borcudur ki, biz ekologiyamızı, təbiətimizi qorumalıyıq. Biz güman edirik ki, bu şagirdlər əkdiyimiz ağacları və ətraf mühiti tam qoruyacaqlar.